Salam dəyərli izləyicilərim, kanalıma xoş gəldiniz. Bugün Azərbaycanda 2024-2025-ci tədris ilinin ilk dərs günüdür. Axşam.az xəbər verir ki, bir çox məşhur da evladını birinci sinifə yola salıb. Onlardan biri də müğənni Elvin Abdullayevdir. Sənətçinin oğlu Səid birinci sinifə gedib, Elvin oğlu ilə olan fotosunu, gözümün işığı, ilk dərs ilin uğurlu olsun, səhərə qədər yatmayıb ki, ata məktəb istəyirəm şərhini yazıb. Qeyd edək ki, Afət adlı xanımla ailəli olan Elvinin iki oğlu evladı var.